Getdi oraşları mələtməyə. Əllər yuxarı! Həmişə bilmək istəyirdim ki, görəsən Mimi maşınla da bu sal səsi çıxmaz. İndi bildin. Üzünüzü görək, uşaqlar. Deyin görüm, tətili nətər yola verdiniz? Bomba kimi. Bütün günü masturbasiya. Həmkarını şillə təpiyin altına salmağı keçmək olar. Amma rüşvət və korrupsiya. Rüşvət təklif edirsiniz? Yox. Ay. Gəldiyimiz nəticə nə oldu? Rüşvət və korrupsiya pisdir. Bəli, görürəm, inkişafa meyillisiniz. Bu xiyarlar oğurluğa gedir. Düzdür. Sualınız var, cənablar. Bəs sürücü ara yox olur. Pulları götürüb qaçır. Düz 1 milyon. 1 milyon dollar. 1 milyon dollar. Milyon? Kimin pulları idi? Bizim. Bütün bunları o Britaniyalı James Mangan düzüb qoşub. Onu nətər tapaq? Bir dəqiqə, mən indi siz işləyirəm. Elə çıxır da. Hə, cırtdan. James Mangan'ı hardan tapa bilərim? Mən bilmirəm. Vallah bilmirəm. Bari kimi qaytarır. Tıx başına, nə təlsə elə. Qəsdən eləmədim. İndiki filmlərdə apar tullayı. Yaxşı ssenarin yoxdursa, gördüyün iş poxdur.